Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselam ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alemin, tabibi kulubina ve şefii zunubina, Ebil Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve le'netullahi ala a'daihim ecma'in. Merhametli ve rahimli Allah'ın adıyla Kur'an-ı Kerim'in Ebese suresinin tefsirinin devamında qeyd etmek lazımdır ki, bu sure Mekke'de nazil olub ve 42 ayeden ibarətdir. Surenin evvelinden qeyd olunduğu kimi bir nəfərin imkanlı, dövlətli və belə deyək təkəbbürlü halətdə digər bir imkansız, fəqir, amma imanı, əqidəsi saf olan bir insana Peyğəmbərimizin yanında qaşqabağın töküb baxması, üzün turşudması və bununla da Allah Təbarik və Teala bütün bəşəriyyətə elə bir zamanda ki, o zaman quldarlıq dövrü idi, insanların qul kimi alınıb satılması adi bir halət idi, bütün bəşəriyyətə hidayət yolunu göstərməkdən ötürü hidayət çırağın və ədaləti, sülhü, əmniyyəti, ilahi ədalət, ilahi sülh və əmniyyəti və xoşbəxtliyi göstərməkdən ötürü Əbəsə surəsini nazil edir və bu surədə çox dərin və mühüm mövzular açılır. Bu vaxta qədər biz bu mövzulara işarələr etdik, qısa da olsa, yenə də xülasə bəhsin əvvəlində qeyd etmək istərdim ki, bugünkü dünyanın əgər üzərində yaşayan, yer kürəsində yaşayan 200-ə yaxın müxtəlif ideologiyalarından olan biz nizam-ı hüquq sistemlərinə yer ayırsaq, araşdırsaq ki, 4-5-i əsildir onlardan qərb nizam-ı hüquq sistemi ki, bugün müasir zamanda çoxları ona tərəf gedirdilər və başa düşdülər ki, o da humanizm, belə deyək, dırnaqarası demokratiya, azadlıq, ədalət, bunlar hamısı boş-boş, cəfəng-cəfəng şuarlar imiş və arxasında gizlənən canavarlar, diktatorlar, zalimlar, zülümkarlar, belə deyək hələ ən azı qan içənlər bəşəriyyətin qanına sustayıb onları canavar kimi didib parçalamağa hazırdılar, tək onların qarnı doysun, tək onların bancları doysun, tək onların bu dünyada olan sərvətlər bunların inhisarında olsun və hansı fitnə fəsadları, hansı oğurluqları, hansı belə insanların bütün həqqi hüquqların, ən adi həqqi hüquqların paymal eləmələrindən də danışmaqlıqla qurtarmaq olmaz. Diqqət eləyin, bütün bunların müqabilində Qur'an-ı Kerim bütün varlıq aləminin sahibi yeganə qüdrət, yeganə Allah Təbarik və Teala, məbud, xaliq,
gəlir. İnsan haqqın, hüququn gözləməkdən ötürü insanın balaca imkanı olandan sonra kasıba, küsuba, fəqirə, qaşqabaqla baxmasına görə qəzəblənir və insanlara elə bir öyüd nəsihət dərsi verir ki, həm bu müvəqqəti dünyada, həm əbədi dünya ki, gözün yuman kimi həmin dünyaya daxil olur bütün bəşəriyyət, hər bir fərd, ondan ötürü böyük bir dərs olsun. Əbəsə surəsi həqiqətən bu mövzuda Qur'an-ı Kerimin bir zərrə nurundan, Allah'ın ədalətindən, Allah'ın sonsuz yaradılışından, bu dünyadan və ahirət aləmindən xəbər verir. Axırıncı ayələri biz yenə də tilavət edirik, çünki bəhsimizin sonudur. Nəticə alırıq yenə ümumi olaraq Əbəsə surəsindən. Onları qeyd eləməkdən əvvəl yenə də surənin 38-ci ayəsindən ta 42-ci ayəsinə qədər qiyamət səhrasında insanların təzədən diriləndən sonra bir dəstə insanların xoş, nurani çöhrələrindən onların əhvallarından xəbər verir. Bir dəstənin də digər bir dəstənin də üzlərinin qara olmalarından və bədbəxtcəsinə giriftar olmalarından xəbər verir. Əuz billahi minəşşeytanirracim. Vucuhun yəvmə izin musfirə. Dahikətun müstəbsirə. Və vucuhun zahikatun mustabşire və vucuhun yevmə izin aleyha qəbərə tərhəquhə qətərə ulaikə humul kəfərətul fəcərə. O gün neçə-neçə üzlər parlayacaq, güləcək və fərəhlənəcəkdir. O gün neçə-neçə üzlərə toz torpaq hopacaq, onları zülmət bürüyəcəkdir. Məhz onlardır küfr eləyənlər, həqqi dananlar, günahkarlar. Qiyamət günündə insanların belə bir iki dəstəyə bölünməsi Əbəsə surəsinin sonuncu ayələrində tam şəkildə xəbər verilir. İnsan ehtiyatlı ol, gör dünyada əsl xoşbəxtlik və əsl səadət və əsl bədbəxtlik hansı yoldadır. Hər iki dəstənin halətin Allah təbarik və təala qiyamət səhrasında indidən görünür, göstərir, bəyan edir. Möminlər, Allahı qəbul edənlər, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın aşiqləri, zamanəsinin imamının, yolun gedən alim və müştehidlərin, mübariz və müqavimətçi alim və müştehidlərin arxasında dayananlar, dinin qoruyanlar, Kərbəla məktəbin ləbbeyki afsin deyənlər həqiqətən ən xoşbəxt insanlar olacaqlar qiyamətin səhrasında, onların çöhrələri nurani olacaq, onlar o qədər gözəl surətdə, o qədər gözəl nurani parlaq üzlərlə qiyamətdə gələcəklər ki, cinnən bilinəcək ki, bu nurani insanlar həqiqətən Allahın gözəl bəndələridirlər. İkinci bir dəstə ən bədbəxt
insanlar olacaqlar. Toz torpaq, belə deyək, çin çudurət bunların üzündən töküləcək. Bunların üzün, gözün cəhənnəmin qarası bürüyəcək. Elədiyi günahlar, zülümlər, zülümkarlıqlar, fitnə fəsad, boş-boş, cəfəng-cəfəng ideyalarla insanları dallarına atıb, arxalarına çəkib apardıqları şovnist-şovnist ideyalara görə bunları bədbəxtçilik tutacaq və bunlar cənnəm baxanda bilinəcəklər ki, insanların ən bədbəxt insanları gəlir. Və bunları bədbəxt eləyən şeyləri də, səbəbləri də, amilləri də Allah təbarikə və təala həqqi danmaqlığın, zülm eləməkliyin, küfr eləməkliklərin, fitnə fəsad içində qalmaqların, ədalətsiz və zalim olmaqların həm qəlblərinin pas atması, həm əqidələrinin imanlarının olmaması və bu cür zahiri və batini fitnə fəsad bunları günahkar sifətində tövbə də eləmədən gediblər. Günahkar sifətində faciəvi şəkildə üzü qara, alnı qara şəkildə Allah dərgahına gətirir qiyamət səhrasında. Allah bizi inşallah o aləmdə xalis, nurani və möhkəm etiqatda olan mümin bəndələrinin sıralarında Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın karvanında qərar versin inşallah. Bir sözlə, nəticə artıq gəlirik Əbəsə surəsindən nəticə ələ gətiririk ki, Allah təbarik və teala bu surənin məğzində insanların istər dünyada, istər ahirətdə, əbədi aləmdə əsl səadət və bədbəxtçiliklərinin nədə olmasın bəyan edir. Və əslində bu amil, bu vəziyyət insanın özünün ixtiyarında qərar verilib. Əgər insan öz ixtiyarı ilə, eşq ilə Allaha tərəf getsə və bu yolda mübarizədə, müqavimətdə möhkəm olsa, zülümlə, zülümkarlıqla mübarizə aparsa, kamil, kamal yolun keçsə və bütün maniyələrə baxmayaraq, heç vaxt əqidəsindən, imanından əl çəkməsə, təbii ki, bu insan səadətlərin sırasında qərar tutacaq, xoşbəxtlərin sırasında qərar. Baxmayaraq ki, bu maniyələr insanın bəzən özündən asılı deyil, bəzən cəmiyyət sağlam olmayan cəmiyyətdir. Cəmiyyətin rəhbərləri fasiqdirlər, ya dostları ola bilər, inhiraf fikrinə düşmüş, yolun azmış dostları olar, hansısa bir inhirafi zəlalətə düşmüş ideologiyanın başına yerdələr. Bu cəmiyyətə aiddir. Bəzi maniyələr də var ki, insanın, görürsən, özünə aiddir, cahildir, nadandır, təkəbbürlüdür, məğrurdur, qürur özündə duyur. Hər şeyə etinasız yaranır, biganədir, məsuliyyət hiss eləmir. Əxlaqın, zadın gözləmir, əqidəsini də düzəltmir. Bu cür şeylərlə Allah dərgahına gəlir və özün nicat vermir. Bu Allah təbarik və teala bu surədə insanları bu iki sifətləri, bu iki dəstələri, bu iki dəstə insanın xüsusiyyətlərini bəyan edir həm bu dünyada, həm ahirətdə və insanın özünə xitab edir ki, insan özü nicat gəmisinə çatdır. Bu cür olmasın ki, başı salıb aşağı, heç bir şeyə diqqət eləmədən tutduğun günah yolun gedəsən.
Hər bir ixtiyar özünün əlindədir. Allah təbarik və teala nicat yolun vəh vasitəsi ilə özünün seçilmiş peyğəmbərlərinə göndərir ki, xaricdən Allahın göndərdiyi vəh ilə əqildən yuxarı olan elmlə insanın görə bilmədiyi, dərk eləyə bilmədiyi aləmləri ona açmaqlıqla onun ruhun paçlığa tərəf dəvət eləyib, cəmiyyəti paçlığa dəvət eləməli ilə və daxildən də insanın ağılına verdiyi o istidad, qüdrətlə Allah təbarikə və teala insanları ilahi tərbiyyət altında, yəni Quran, Peyğəmbər, Əhl-i Beyt məktəbinin tərbiyəsi ilə, ideologiyası ilə tərbiyələnib, təfəkkür eləyib, Allaha tərəf getməkliyidədir. Bu təfəkkürün Allah təbarikə və teala əlamətlərindən danışır, söz açır, insanı dəvət eləyir ki, insan ətrafındakılarına baxsın. Əgər insan bütün bu deyilənlərə diqqət eləyib, təkəbbürdən və şeytani istəkləri kənara qoyub, Allahın istəklərinə boyun əysə, ona bəndəçilik eləsə, deməli, həqiqət harda olduğunu dərk eləyəcək, həqiqi xoşbəxtliyin və həqiqi bədbəxtliyin nə olmasın başa düşəcək. Amma küfr eləsə, məsuliyyətsiz olsa, bu da səbəb olacaq ki, insan ağır-ağır günahlara mübtəla olsun və günahdan çıxa bilməsin, yaradılış varlıq aləmində sərgərdan qalsın, qəflət halında gedib, qəflət halında bu dünyadan geçsin, ilk yaradılışa və gələcəyə diqqət eləməsin, Allahın nimətlərin yadından çıxarsın, onu əhatə eləyən varlıq aləmi haqqında düşünməsin və qiyamət günün əbədi həyatı yadından çıxarsın, bununla da ilahi təfəkkür, ilahi təlimlər də insan üçün mühüm olmasın. Çünki insan ilahi göstərişlərdə, ilahi təlim tərbiyədə təfəkkür eləsə, öz hədəfinə çatacaq və bu hədəfi də gözəl yolla keçə biləcək. Gözəl bir kamillik yolun keçəcək. Əgər insan bütün bu enişli, yoxuşlu çətinliklərdə Allaha olan eşqin, məhəbbətin qoruya bilsə, əməllərin nəzarət altında alıb özün polad kimi imanla möhkəmlətdirə bilsə, artıq insanın həm kəraməti hifz olunacaq, həm əxlaqı düzələcək, həm ictimai nöqtəyi nəzərdən, fərdi nöqtəyi nəzərdən bu insanla daimən hamı gözəl bərxud eləyəcəklər, gözəl bunlar rəftar eləyəcək, mənəviyyatı düzələcək, həm dünyada, həm də axirətdə əbədi bir səadət və xoşbəxtliyə çatacaq. Və nəhayətdə, innəl ərdə yərithuha ibadiyə salihun. Allah təbarik və teala Quranda buyurur ki, biz yer kürəsin salih bəndələrdən ötürü yaratmışıq. Yəni, əslində Allahın yaradılışı bu yer aləmində insan gətirib, kamil insanı özünün xəlifəsi təyin eləməsi, nümayəndəsi təyin eləməsi, inni cailun fil ərzi xəlifə və mələikələrə əmr eləməsi ki, bu insana ehtiram edin. Hədəf budur ki, insan yer üzündə salih bəndə olsun və yer üzünə sahib çıxsın. Quldurları, oğruları, xalqın malın çapıb talayıb, xarici banka yığanları və xalqa zülm eləyənləri rəhbər seçmək olmaz. Bəşəriyyəti bunlar fitnə fəsada götürüb aparacaqlar. Və Quran insanlara salih bəndələrlə
fasik, zalim bəndələri tanıtdırır, onların xüsusiyyətlərini deyir. Və Quran cəmiyyətə həq yolla batil yolu ayırmağı tanıtdırır. Səadətlə əsl xoşbəxtliyin və əsl bədbəxtçiliyin nədə olmasın bəyan edir. Dəyər nədədir, ziddi dəyər nədədir, insanın dəyəri nədədir, onun kəramətindədir. Və bütün bu yolları, hidayət yollarının Allah təbarəkə və təala Qur'an-ı Kerimdə belə deyək, muzsuz olaraq, heç bir muz, heç bir mal tələb eləmədən havai şəkildə insanın ixtiyarında qoyur. Və insan bu hidayət yolların məcbur da olmur qəbul eləsin. Yəni, belə bir ağıl istedad onda var ki, bir ixtiyar var ki, bir iradə var ki, o onu qəbul da eləyə bilər, qəbul eləyə bilməyəz. Əgər qəbul eləsə, xoşbəxtliyə çatacaq. Əgər qəbul eləməsə, gərək onun məsuliyyətini də qəbul eləyə. Qur'an-ı Kerim insanlara məsuliyyəti başa salır ki, sən əgər bugün hidayət yolunu qəbul eləmirsən və başı sala başağa zülümlə, zülümkarlıqla, günahla, boş-boş cəfəng-cəfəng ideyalarla hərəkət eləyirsən, deməli sən özün seçmirsən ki, mən həqiqət yolunu getməyəcəm, mən elə bu boş dünyanın puç ideyalarına allanacağım və belə də ömrümü qutaracağım. Bəs məsulsan ki, əbədi aləmin, əbədi ömründə başına nələr gələcək, özün bunu istəyirsən. Bax, bu nöqtəyi nəzərdən Qur'an-ı Kerim insanın ruhun paçlayır, ruhun istəyir ki, paç olsun, təfəkkürü paç olsun, düşüncəsi paç düşüncə olsun, şeytani düşüncə olmasın. Və insanın ruhuna o zəli kimi yapışan cəhalət, günah, fitnə fəsad, təkəbbür, qurur bunları istəyir ki, insan öz həyatından çıxarsın. Allah bunu istəyir insanlardan. Hər kəs Allah təbarəkə və təalanın bu cür belə deyək, paçlıq və özünü tərbiyə metodlarının və təlimlərinin dalıcan getsə, deməli Allah təbarəkə və təalanın əmrinə boyun əyib, onun bəndəsidir və nəticə də alacaq. Amma o kəsi ki, bu yollara etina eləmir, özün hamıdan ağıllı hesab eləyir, özün Allahdan da nəzubillah ağıllı hesab edir və artıq təkəbbür ona imkan vermir ki, o Allahın dediyin ciddi tutsun və özünə niyaz bilmir, ehtiyaz bilmir ki, bu Quran gəlsin, buna hökum versin, Quranın hissinə getsin, Peyğəmbərin, Əhl-i Beytin yolu ilə geçsin. Bu cür insanlar əslində öz bədbəxtçilərin özləri öz əlləri ilə qururlar. Bədbəxt günə salırlar özləri. Və bununla da özün əsl həqiqi səadət və xoşbəxtliyə çatan Allah bəndələrindən və o yoldan uzaqlaşdırırlar. Öz əlləri ilə. Çünki yol göstərilib, nişan verilib, gedirsən ged, nəticə al, həm dünyayı təmin elə, soğurtala, həm ahirəti soğurtala. Getmirsən onda məsuliyyətini də qəbul elə. Əzabını da çəkəsən, əziyyətini də çəkəsən, ateşini də çəkəsən, əbədi çəkəsən. Beləliklə biz bir neçə mühüm prinsipləri bu surədən ələ gətiririk. Nəticə olaraq, onlardan birincisi budur ki, insan bilsə ki, onda təkəbbür var, onda xurur var, onda cəhalət var və ruhu artıq bu cür boş-boş ideyalarla, cəfəngiyyatla
xəstələnib, mərizlənib, bəlaya tutulub, bu cür şəkildə də özün davam elətdirməsin, malicəsinin yolu ilə gitsin. Dərman axtarsın ki, mən nə cür ruhumu günahdan, pis-pis cəhalətdən, şovinizmdən, şeytanı fikirlərdən təmizləyim. Bu yol haqqında fikirlərsin. Həqiqi dəyərlərlə yalancı dəyərlərin arasında fərq qoya bilsin ki, həqiqi dəyərin meyarı nədir, həqiqi qiymət nədir insana və onun məqamına və yalancı qiymət nədir, yalancı dəyər nədir. Bunları ayıra bilsin bir-birindən insan. Allahın göndərdiyi hidayət yolları haqqında təfəkkür eləsin və təvazukar olsun. Əməl də eləyə bilməsə, daimən desin ki, Allah, sən nə deyirsən odur. İlahi, rizam bi qəzaik. Allah, günahkaram, açıb oxuya bilmirəm, gedə bilmirəm, amma sənin yolu qəbul edirəm, sənin hidayətin, sənin göstərdiyin çıraqlar odur. Qurandır, Peyğəmbərdir, Əhl-i Beyt əleyhissalamdır, Kərbəladır, Ləbbeyki Hüseyndir. Əməl eləyə bilməsəm də Allah gəlləm o yolu, o yolda qərar tuturam. Yəni Allahın, belə deyə, sözlərinə baş üstə deyə, baş üstə, yəni baş da gedə elə üzü aşağı səcdiyə və təsdiq eləyə. İnsanların dəyərin qeyd elədiyimiz kimi dünya malında görməsin. Kiminsə pulu çoxdur, ona daha çox hörmət, kimin pulu azdır, ona hörmət yoxdur. Bu cür primitiv, belə deyək, çox sadə və cahilcəsinə dəyərləri gözündə canlandırmasın. İnsanların zahirinə baxıb onu tez məhkum eləməsin. Baxsın, görsün. İnsanların dəyəri nədədir? Fəqirlikdə, dövlətlikdədir, kişidir, qadındır, böyüdür, kiçidir, ağdır, qaradır, millətdir, dildir, belə şeylərdə üstünlük yoxdur. Hamı bir-birindən bərabərdir o nöqtəyi nəzərdən. Və illa üstünlük başqa şeydədir. Allah əmr eləyir Quranda kimlər üstündür. Bütün əməllərinin və rəftarlarının nəticəsi haqqında insan gərək düşünsün. Bu surə əmr edir. Surənin nəticəsi budur. Allah təbarək və təalanın əmrinə, onun göstərişlərinə, onun vacibatlarına əməl eləməkdən ötürü və onun ilahi o deyək, hidayət çıraqlarından istifadə eləməklikdən ötürü, daha çox istifadə eləməklikdən ötürü batində olan maniyələri aradan çıxar. Bəzi batini maniyələr, bəzi zahiri maniyələr. Batini maniyələr, məsələn, təkəbbürdür, imkan vermir Allaha boynaya insan, namaz qılmağa. Təkəbbür tutub, istəmir alın yerə düşsün. Bədbəxtlik, zahiri maniyələr, günah imkan vermir insan namaz qılsın. Bəla olub günah, sübdən axşama kimi günah haqqında fikirləşir və bu günah da mənəvi nöqtəyi nəzərdəndir deyə zihnindən çıxarda bilmir. Gərək bunun üstündə çalışsın. Daimən Allahın neymətlərinə şükür eləsin. Daimən otursun dursun şükür, otursun dursun şükür. Hər nəy var, azdır, çoxdur, fərq eləmir. Fikirləşsin ki, qiyamət günündə insanın əməli danışacaq, insanın dili danışmayacaq, insanın sərvəti danışmayacaq, onun fəqirliyi dövlətli olmasından söhbət getməyəcək. İnsanın əməli deyəcək ki, bu nə cür insandır. Bunun hətta elmi də çox mühüm rol oynamayacaq. Biri savadlıdır, biri savadsızdır. O savadsız ola bilər, savadlıdan min dəfə iman nöqtəyi nəzərdən, əməl nöqtəyi nəzərdən Allah dərgahında yüksək məqamda olsun.
Ama bazı savat, tırnak arası savatlılar zalimlere, fasıklara nökerçiliğden başka bir emel aparabilmesinler. Emel söz danışacak kıyamet gününde. Dil yok. İnsan gerek ağlı ve Allah'ın gönderdiği vehyi, yani Allah'ın sözün özün tanımalığı da əsl mənbə bile. Yani ağıl nedir insan için? Allah insan barisinde ne cür hüküm verir? Allah insanı ne cür tanıdır? Ay insan canavardır, heyvandır, neuzubillah. Ya insan melakelerden üstündür, fədakar olmalıdır, əxlaqlı olmalıdır, tərbiyəli olmalıdır, eşq-i ilahi bunda cuş eləməlidir. Ve nihayette insan gerek öz əqidəsinin üstünde işleyə bilsin. Əqidəsini düzeltsin. Mən görəsən düz gedirəm. Quran, Peyğəmbər. Peyğəmbərdən sonra ne oldu? Başın salı başağa fikirləşmir. Axı Peyğəmbər 23 il əziyyət çəkdi. Bu kadar müsibət, bu kadar döyüşlər elə belə elə cəmaatı başda başına attı getdi. Yəzidlər, fasıqlər gəlsin. Bu milletin, bu ümmetin qanın içsinler bu günə kimi. Ya bir yol var, xət var. Elbette yol koydu, xət koydu, etiqadı beyan elədi. Quran, Peygamber, Əhl-i Beyt aleyhisselam. Mən gedirəm, Quran sizin aranızda ve üç dəfə də Əhl-i Beytim, Əhl-i Beytim, Əhl-i Beytim. Bu əməllərin hamısı gerek bu düzgün etiqad əsasında yerinə yetirilir. Ta insan həm dünyada, həm də ahirətdə əsl mümin bəndə kimi zuhur eləyə. Nəhayətdə bütün bu xüsusiyyətlərin nəzərə alsaq, insan əgər Əbəsə surəsini diqqətlə oxuya bilsə, elə bu və onun haqqında təfəkkür eləsə, Allahın burada bu surədə dediyi mövzulara diqqət eləsə, düşüncəsə və onlardan nəticə çıxarsa, əslində ilə bu bütün xəstəliklər ki, qeyd olundu, bütün bunların ruhun xəstəliklərin dərmanıdır. İctimaiyyət üçün, fərd üçün, ictimai həyat üçün, əslən, məmləkətin, İslam məmləkətinin prinsipləri bu Quran əsasında qurulmalıdır. Qərbin konstitusiyasının, qərbin prinsipləri insanları canavarlaşdırmaqdan başqa və onları heyvanı həyata tərəf aparıb onların həyatın özünə ulgu bilməkdən başqa bir yerə çıxmır. Görün, Quran Allah təbarikə və təala nələri bəyan edir? Bəs konstitusiya Quran olmalıdır. Hakimiyyət Quran hakimiyyəti olmalıdır. Peyğəmbər Əhl-i Beyt əleyhissalamın yolun gedməlidir. Və evlərdə Quran elmi mərkəzlərdə, hüquqi mərkəzlərdə araşdırılıb Allah'ın sözü mühüm olmalıdır. Allah'ın verir üzzət cəlalı xatirinə Allah təbarikə və təala bizi möhkəm iman, əməli salih, mübarizə və müqavimətdə möhkəm qərar versin. Qiyamət gününün dəhşətindən, vəhşətindən bizi salih əməllərimizlə amanda saxlasın. Üzümüzü qiyamət günündə qəmgin və qara qərar verməsin. Cəhaləti, nadanlığı, şovinizmi və təkəbbürü, şeytanı fikirləri qəlbimizdən çıxasın və kəraməti, şərafəti, Allaha eşq, məhəbbət, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın yolun bizim həyatımızda ta son anımıza qədər və nəslimizdə, evlatlarımızda, gələcək nəslimizdə inşallah möhkəm qərar versin. Bununla da bizim Əbəsə surəsinin bəhsi sona yetir. İnşallah gələn bəhslərimizdə növbəti surələr haqqında Allahın izni ilə Allahın verdiyi elm və fəzilətdən söhbətlər açacağıq. Vəssalamu aleykum və rəhmətullah və bərəkat.